Salam, hər vaxtınız xeyir, gözəl Hüseyin TV izləyiciləri. Mən Maksud Mahmudov, həmişə kimi sizin qarşınızdayım. Hə, əziz izləyicilər, bəlkə də verişin adından kimin əvvəli, kimin axırı. Bu söz həyatda çoxlarımıza rast gəlib. Biri də görürsən ki, biri heç kim olur. Qalxır göyün 7-ci qatına samolyot sürür. Heç ayağının altını, keçmişini tanımır. Bir de görürsen ki, Dəzəbabadan fundamentali göğün 7-ci qatında olanlar taraf deyirlər yerə. Mən elə bunu özümə dərmağar edirəm, həm də gülürəm. Qorx o adamlardan ki, sonradan görüb, bayaq dedim, samolyot sürürlər. Mən heç vaxt şov bizisən, özümə söz vermişəm, danışan döyləndə, o şey qutardım onlarla. Amma bir 2-3 gün bundan, yalan deyirəm. Bir həftə bundan qabaq, gecələr nə görmüşsən, bu manafaq ayırdı. Mən onun bir video müsahibəsini gördüm, 45 dəqiqəlik. O bir dəfə çıxdı efirdə, çaşdı, dedi ki, var dövlətdə şor-şortlarının olmalıdır, maşının yaxşısı da şor-şortlarının olmalıdır, evin yaxşısı da şor-şortlarının olmalıdır. Mən ona cavab verdim. Adam bu abırsız çıxdı bir dənə təzdən də verdi ki, bağ belə, bostan belə. Birdən deyərsə ki, axı sən 2-ci Qarabağ savaşında Manafın yardımlarını deyib onu dəstəklədin. Bəli, Manafın da şeydiri hərəkətlər olub, onu itirmək olmaz. Bu əli verən alma, bu əli bilməməlidir. Lakin Manafda bu əli verib payladı, Türkün məsəli 2-ci Qarabağ döyüşlərində, çox yardımlarında. Amma ki, bu əl verdi, qırağdan bir 20 dənə əl oldu, hamısı kameralarla başladı çəkməyə, isofqalı eləməyə. Yenə də eləyib sağ olsun. Dünənkinə görə sağ ol, bugünkünə görə cavab verginə. Mənim Manafla şəxsi qərəzliyim yox, salam belə kimim var, intriqam da yox. Amma mən səhv olsam, boy Manaf çıxıb mənim səhvlərimi düşün. Deməli, mən birini qoyum, birinə keçməyim. Həmin ikinci verdiyim müsahibədə jurnalist ona, müxbir ona sual verir ki, eşitmişəm, itpişik Günel var. Günel'i də tanıyıram, cavanlıqdan dostluq edirəm. Ona demişsən ki, evin pulunu sən vermişsən. Sən qatdın, xeyr, mən ona evin pulunu vermədim. Sentyabr ayı idi, Günel'in evinə 2000 pul lazım idi. Mən də Günelə dedim, verin pulu. Günel dedi, istəmirəm. Prosto maraqlıdır, mən Güneli cavandadan tanıyıram. Düzdür, xətrini istəyirdim. O biraz qatıqladı, indi onu da deyəcəm. Deyirsən ki, bu kişilər kişisi, dırnaq arası, IPP-yi, qan xoruz. Toliklə 2000 göndərirsən Günelə. Günelə deyir, lazım deyil. Günel xitridir ya. Günel bilir niyə deyir, lazım deyil. Pulu dala qaytarır. Həmin vaxtı sentyabr ayında sən ki Günelə 2000 göndərirsən, Günel dala qaytarar. Yenə deyirəm, bu itpişiyin şeydir hərəkətləri var. Mən onu tanıyıram, bir dəfə bəlkə bir ona 10 ildir tanıyıram. Niyə görə indi ona demişəm, baş ol. Çünki sən gülə-gülə pambığla baş kesənsən Manaf. Günel ağzından bir şey qatıqlayıb, deyib ki, şov biznes pula danışır. Yox, üz istəyirəm. Şov biznes, Avropadakilər şov biznesi təqqir edirlər, pulla verib ağızlarını yumurlar. Hə, bana keçmişi unutma, indi yada salacaq. Qonşunun səs yazısıyla. Bana bizlərdə pul olanda səndə pul olmayıb, mən özümdən deyirəm. Mən Avropada yaşayanların yerindən danışmıyam. Bana məni kimlər toya gedəndə səni kimi manısları xoşuna gələndə əlavə 1000-2000 verib 2 saat artıq oxuddururdu. Bunu qoyduq bir yana. Əgər müğənniləri təqdir edib pula görə danışanın da şərəfinə, ləyaqətinə, qeyrətinə tüpürür. Mən bunu özümə görə deyirəm. Mən sırf özümə aid danışıram. Bəli, həmin vaxtı sentyabrda 2-ci Qarabağ döyüşlərində mən sənə zəng elədim. Mən Manaf sənə. Mənim mağa pul verdi. Sən dəsmal götürüb ağladın.
pandemiyadır, ölürəm, yoxdur, ora buradır, ama şo. Bunu niye işlədim bana? Həmin vaxtda hamı yardım edirdi, mənə da ağız açmışdı. Üç şəhid ailəsi, bir de qazi lazımdırsa. O adamlara pul çatdı, 1000 manat. İkimizin cəmi tanışı olan bir adam 1000 manat pul göndərdi mənə. O pulu da demişəm, qaytaracağım, hələ də mənim kürəyimdədir. Mən onu verməyincə deyəcəm. Üç şəhid ailəsinə, bir de qazinin balalarına əyin baş alındı. Lazımdırsa mənə yoxlaya bilərsən, həmin o dostumuzun verdiyi pula. Sən mənə atqaz eləyən baxdın səhəri, ay pipi, qan xoruş, quqluqu. Tolika 2000 verirsen Günel'e pul gönderirsen Günel de bunu götürmür. Bunu koyduk bir yana. Ha mana fakari. Bu müğendilere birine bazı deyirsen ben bunu Metanet Əsədov'a eşittim bilmem Ərğaman eləmirəm. Bəzilərinə dost deyirsen. Ha, adam da dostu bazıya ev tutar qayıra. Bu halda görükür. Ay vay vay vay. Deyersen maksud mənə şər atır, darıxma. Günel de ona göre 2000 senden almayı be. Güneli bilen de oy bilin it pişi çok bişti. Bir adam ki bacı deyir, dost deyir, sonra səhnə ortağı, düet ortağı oxuyur, sonra ona ev tutur, aparır, şəpliyir ona ya. Kişilerin yanında deyir ki, ha yox, saxlayıram da, həm də yanımda oxuyur. Amma əslinə qayıdanda, əslinə qayıdanda həmin o müğənni xanım elə onu saxlayır. Ev pulunu da o verir, yeməyi də pulu. Sən promoy Alfons kimi gəlib yiyib içib gedirsən. Yenə deyirəm, mən demirəm ha, mana fağayı. Allah nəsibə Zeynalovaya qəni-qəni rəhmət eləsin. Deyir, bilmirdim vedrə bu əlimdə idi ya bu əlimdə idi. Su gətirməkdən gəlirdim. Gördüm çaksakadan filan kəs. Gülnaz da qaçdı girdi bu həyətə. Nəsibənin sözün yeri məlum. Mən demirəm ha. Gedək əsas məsələyə, Manafağayev. Çox danışdım. Düet ortağın Kətçün. Səhv eləmirəmsə Sevil İskəndərdi. Tanıyırsan da Manaf. Yaxşı yaxşı bax. Ayşə. Ay Manaf. Bacı, dost. Füzulidəndir Kətçi. Adamı kətcəsinə düt eləyə. Nə bilim. Amma öz aramızda simpatişmisən. Şov biznesin sənə bu günləri təzə taz verəcəm. Şov biznesin cinisi. Açıq yazıda bak ön. Həmin o sevgili İskəndərli. Özrə qismət. Yaxşı ev eşiyim, bağım var. Ailə və qismət, nəvələr və qismət. Ailəni qoyduq qırağa mənlik deyil. Amma Jimmy. Yaraşır azənə. Mən də hərdən bəzəkli maykalar, açıq yazı. Şov biznesin. Cinisi, avtoriteti, razborşki, tolka şov biznesin, başka şeyin yok. Gel indi, qayda 95-96 illerin bir həmin bu Sevil İskəndirə, Kətçüvə, düdüdelediğin Kətçüvə ev tutursan, Razin yolunun üstünde başına kilometrede, onun kapı bir komşusunun danışığına kulağı sağda. Başıma gitsin şerefim yoktu. Beli. Ben olanda şerefli tek 104 9 104 mertebe bir 9 mertebe 104 bin. bir tane tıpır başmoyda tıpır krozinden üst beriz. Demek manav yok yok. Gözünden storun razı gelenden. Şöp bildim. Onu bildim. Manav Ağa evinde maşını var idi. 600 mü? Bu neçenciliydi? Yani 94-95. yıllar olan. Çünkü Şöp. 97'de ben azıp senden Bildi 90 aldım. bana fakat ben Şesut Mercedes'i var idi. Nömrəsi 610. 610 da da. Ne rengi? Ne rengiydi? Ha? Ne rengiydi? Neyse de 600'e ne rengiydi ki? Nokra asfalt erdi. Yalnız... Ha? Çok renkler oldu. Yok. Yok, 600'lerde, 600'lerde sildirilmiş soluğu, karı olur. Bir de ki, böyle bir Mokras var. İsmet var. İşte belli belli Mokras var. Siz zavati bildim. Demeli Aslanlı ya. Kızın adı Sevil'iydi. Ya Gençeli'ydi haralı. Kız da. Vallahi ben yalan diyorum sana kardeşim. Kız da bildim. Kız da mühendiydi. Sevil. Mühendiydi Sevil.
Aynı zannet çok ulan töylere git, töylere gidiyorlar. Manaf lan töylere gidiyorlar. Manaf onu tanımaz. Kız düşüm ne değildi ki diye bayağı dediniz. Kız düşüm hayata ne değildi ki? Düşüm deyip ki ben çünkü en kıvarçada tutup bu. Ki evde meşgul olmak senin. Ben demişim ki evde ne işten meşgul olmak senin. Çünkü evin kişisi bu. Kıvarçı raporunu nereye getirirdin bu? Ne kadar gidip gelip o mahalleye? Çok gidip gelip. Başta haftada iki defa şöyle gelirdi o. Şu, bildim bu ela. Hə, show biznesin cimisi, avtoriteti, razborşki. Show biznesin ha. Bunu mən demədim. Bunu həmin Sevin İskəndəriyə, Füzulli qızına, düet ortağına, tutduğun mənzilin üzböz qonşuları deyir. Həmin qonşuya da həyat yoldaşına, Sevil danışırmış, buna bax, orada burada deyir, məni saxlayır deyə. Amma mən bunu saxlayıram. Sən demə indi bəkkəyəsən, it pişiyə 2000 göndərirsən, şəhidlərə mən pul istəyəndə əlim gəlmir. Amma cavanlarda deyəsən, əlifons olmuşsan ha. Onun bunun hesabına şeydir biləyirəmsən. Manaf Ağayev, birdən elə bilərsən ki, o vaxt pul vermədin, obşi tanışımız yenə deyirəm, pul göndərdi, borç göndərdi. Hələ də o üstümdədir. Onu bu yaxınlarda verəsəm, mən də şəhid ailələrinə verdim. Fakt, video görüntülər var. Səndən onun hayfını alam, qətiyyən yox. Bilirsən səndən niyə zəhləm getdi. Gülə-gülə pambıqla adamı arxadan vuransan. Güneyli də qızışdırıb saldın bütün bu Avropadakilərin canına. Kişi kimi iş görgüdən Manaf Ağayev. Və keçmişini unutma. Mən bir daha deyirəm. Bizi, sizi kimi şov-şovtuları finansirit eləyə bilməz. Mən öz adımdan deyirəm. Mən Bakıda olanda səni kimi şov biznesin manslarını xoşum gələndə toy qutarandan sonra saatlarla saxladıb cibinə 2000 pul verirdim. Bax, Manaf Ağayev. Zaman, tarix unudulmur. Ona görə deyirəm, qorx o adamdan ki, sonradan görüb kişi olsun. Amma fundamentdən pulu olub yerə dəyənlərdən qorxmaq lazım deyil. Mənim bugünkü çıxışım bu. Bir də sənə məsləhətim. Biz Avropadakilər, deyirsən, vətən xain idilər, bura gəlsələr, bilirsən, neyini. Orada gəlsə, yanımızdan milçi olub gedə bilmərsən, mən sənin şəxsi həyatına qələt edəyərəm, söz demərəm. Ailə, mən nihtör. Belə həyatım var, bu cahili gəzirsən, cini. Lüboy sözü üzvədə deyərəm, oyuna da keçərəm. Sözümün məğzi, bizdən işin olmasın. Sənə məsləhətim bu. Sağ olun, gözəl Hüseyin TV izləyiciləri. Şov biznesin yeni cinisi, Manaf Ağayev. Sağ olun.